Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Təcili bir mənzilimiz çıxıbdı satışa, yəni təcili qiymətə. 85 kvadrat, 85 kvadrat, qanunlu 3 otaqlı mənzildir, yerləşir Xırdalanda. Qanunlu 3 otaqlı, yer çəkən mənzildir, 1 kvadrat metri 500 manatdan satılır. Qazlı binadır, tam yaşayışlı binadır, yaxın vaxtlarda kupçası da veriləcək. 85 kvadrat, kvadratı 500 manatdan, son qiyməti, 42.500 manata. Yəni, həmən al və təmir elə. Lift işləyir, binada qaz var. Deməli, 11 mərtəbəli binanın 11-ci mərtəbəsidir. Liftli binadır. Liftdə daxil olursan, 11-ci mərtəbəni tıxlıysan, birbaşa qalxırsın mərtəbəyə. Mənzilin üstü, yəni bina mərtəbənin üstündə əlavə dam örtüyü də var. Yəni, beton deyil, da üstü. Betonun üstündən dam örtüyü də var, kırışası da var. Yer çəkən 3 otaqlı mənzil, 85 kvadrat, kvadrat 500 manatdan qiymət 42.500 manata son qiymət. Alıb həmən təmir eləyə bilərsiniz. Tam yaşayışlı binadır. Kompleks Xırdalanda, Xırdalan Gənclər Şəhərci. Qeyd etmək istəyirəm ki, kompleksin həyətində Asan xidmət kompleksi tikilir. Yeni Asan xidmət, hansı ki Abşeron rayonuna aid olacaqdır. Və yaxınlıqda yeni böyük bir tip mərkəzi xəstəxana tikilir. Avtobuslar buradan avtovağzal metrosuna cəmi 5-6 dəqiqəyə gedir. Yaxınlıqda məktəb var. Yaxınlıq deyəndə 100 metrində məktəb var, 100 metrində bağça var. Yaşamaq üçün bütün şərait də yaradılıbdır. Yəni düşmə qiymətdir. Qanunu 3 otaqlı, klassik, bütün otaqlara və mətbəxə də pəncərə düşür. Qiyməti 42.500 manata. Mən izləyicilərimizə də tövsiyəm budur ki, gəlib alıb, həmən başlasınlar təmir eləməyə. Hələlik bu qədər, sağ olun.